Sokar Bulla dəniz yatağında yüksək debitli quyunu istismara qəbul edib. Ölkəmizin qaz təchizatında önəmli rola malik olan Bulla dəniz yatağında geoloji tədbir uğurla həyata keçirilib. Yatağdakı 123 saylı quyunun 5878 və 5865 metr intervalında süzgəc açılıb. Qeyd edək ki, 123 saylı quyu Bulla dəniz yatağında 2017-ci ildə 6132 metr dərinliyə qazılmış, indiyə qədər quyudan 104 min ton kondensat və 472 milyon kub metr qaz hasil edilib. Son dövrdə quyuda istismar olunmuş lay üzrə hasilatın gündəli 150 min kub metrə qədər təbii azalması müşahidə olunub və əlavə tədbir görülməsinə ehtiyac yaranıb. Aparılmış uğurlu tədbir seçimi nəticəsində quyu gündəlik 120 ton kondensat və 500 min kub metr təbii qaz hasilatı ilə istismara verilib. Quyunun 2041-ci ilə qədər istismar olunması nəzərdə tutulur. Bu dəniz yatağı bizim perspektivli yataqlarımızdan biridir. Baxmayaraq ki, bu yataq artıq bir müddət istismar edilir. Bu yatağın ehtiyatlarına görə gələcəkdə artım imkanları var. Bu qaz kondensat yatağıdır və ölkənin həm qaz hasilatının artırılmasında və qazla təchiz olunmasında mühüm rol oynayır və həm də neft hasilatımıza müəyyən qədər töhfə verir. Bu yataqda hər 2017-ci ildə qazılmış bir quyuda təbii olaraq hasilatın azalması müşahidə olunurdu son zamanlar. Buna görə də burada müvafiq geoloji tədbirin görülməsinə ehtiyac yarandı. Belə ki, geologlar alternativ bir layıda, yəni daha üst layıda müəyyən bir mövqe düzgün müəyyən edərək qazma əməliyyatını, əlavə qazma əməliyyatını həyata keçiriblər və bunun nəticəsində də bu quyu, daha əvvəl qazılmış 123 saylı quyu yüksək debitlə günlük 500 min kub metr hasilatla istismara qəbul edilmişdir. Yaxın dövrdə Bulla dəniz yatağında əlavə quyuların qazılması planlaşdırılır və yeni kəşfiyyat işləri aparılacaqdır və bunun nəticəsində həm bu yatağın, həm də ölkəmizin qaz hasilatı daha da artırıla bilər. Ümumilikdə 123 saylı quyudan 700 min tondan çox kondensat və 3 milyard kub metrdən çox qazın hasil edilməsi proqnozlaşdırılır. Quyunun yüksək potensialını nəzərə alaraq hasilatın artırılması istiqamətində işlər isə davam etdirilir. Bulla dəniz yatağı 1975-ci ildə açılıb. Yatağda 13 quyu işləyir. Gündəli 700 tona yaxın neft, kondensat və 3 milyon kub metr qaz hasil edilir. Yatağın tam miqyaslı işləmə planı çərçivəsində əlavə 17 quyunun qazılması da planlaşdırılır. Bu quyuların hər birindən gündəlik 100 ton kondensat və 500 min kub metr qaz hasilatı gözlənilir. Cari dövrdə yatağda 6 saylı üzüldən 117 saylı quyunun qazılması da davam etdirilir. Sokar tərəfindən ölkəmizin yanacaq enerji balansının qorunması, Respublikamızın qaz təminatının yaxşılaşdırılması istiqamətində mənbələrin müəyyənləşdirilməsi üçün işlər davam etdirilir. Bu mənbələrdən biri yeni neft qaz yataqlarının axtarışı, kəşfiyyatı, digər isə mövcud yataqlarda hasilatın artırılması istiqamətində işlərin görülməsidir. Hal-hazırda Sokarın Az Neft İstehsalat Birliyi 29 neft qaz yatağında hasilat işlərini həyata keçirir. Bu yataqlardan ikisi xüsusi önəmə malikdir. Günəşli yatağı və Bulla yatağı. Ehtiyatlarına görə Bulla yatağı daha önəmli yerə malikdir. Bulla yatağında hasilatın artırılması üçün iki istiqamətdə işlər aparılır. Bir, mövcud quyularda müxtəlif geoloji texniki tədbirlərin aparılması, iki, yeni quyuların qazılması. Görülən işlərin davamı olaraq Bulla yatağında 120 saylı quyuda geoloji tədbir həyata keçirilmişdir. Quyu mənimsəlmişdir. Mənimsəlmə nəticəsində quyudan 500 min kub metr gün qaz, 120 ton kondensat hasil edilmişdir. Bu isə bir daha yatağın yüksək perspektivliyə malik olduğunu sübut etmişdir. Ümumiyyətlə, yatağın tam miqyaslı işlənmə proqramı tərtib olunub ki, bu proqramı əsasən növbəti illərdə yataqda 17 yeni quyu qazılacaqdır. Hər bir quyudan gözlənən hasilat 100 ton kondensat, 500 min kub metr gün qaz təşkil edilir. Yatağın tam potensialını müəyyənləşdirmək üçün 2022-ci ildə 92 saylı axtarış quyusunun qazılmasına başlanılacaq. Bu quyu vasitəsilə ehtiyatların artımı və hasilatın artırılması üçün yeni mənbələrin aşkar olunması gözlənilir. Ümumiyyətlə, Bulla dəniz yatağından gündəlik 700 ton kondensat 3 milyon kub metrə qədər qaz hasil olunur. Qeyd edək ki, 2022-ci ildə yataqda daha bir lay dəstəsinin neft-qaz potensialını dəqiqləşdirmək üçün axtarış quyusunun qazılması planlaşdırılır.